Bu dimdiksən sən, mənim başımı xar... Ay Osman, neynisən bala? Hə? Mənim 6 gün spark vardı ya, Hə, hə. mən preslərimi Ay dəmir kimi elə elədim. işləmirlər o presi. Sən başın xarab. Dur ayağa görüm. Bax, bu nədir belə-belə eləyirsən? Yox, presi elə işləmirlər. Bax, presi ayağını qoyursan bura, başlayırsan bu vəziyyətdə sürətli işləməyə. Bunu işləyirsən 3 set 1 dəqiqədən. Sonra bax bu vəziyyətdə dayanırsan, ayaqlarını saxlayırsan 1 dəqiqə. Sonra başlayırsan bax dizlərini qatdalayırsan, əllərini də açırsan belə bu vəziyyətdə. Bunu gətirirsən bura, qaytarsan, bunu gətirirsən bura. Bunu dirsəklə də eləyə bilərsən, əllə də. Aydındır? Sonra bu vəziyyətdə saxlayırsan ayaqlarını, başlayırsan yanlara işləməyə. Başa düşdün? Bəli. Sonra bu vəziyyətdə yarımçıq qalxırsan, tam yox, bax, yarımçıq. Bizə bu lazımdır. Aydındır? Bir də durursan plank vəziyyətində belə, bu vəziyyətdə. Sənin olacaq preslərin dəmir kimi. Aydındır? Bu vəziyyətdən də bax qalxıb oturub işləyə bilərsən, bax bu vəziyyətdə. Bunların hər birini bir dəqiqədən 3 set işləsən, olacaqsan dəmir kimi 6-cı gün sparinqə hazır olasan. Qarnıva zərbə keçməyəcək. İşte baxın bir dənə, birini göstər hələ görüm, bayaqki kimi. Ay sağ ol, afərin. Davam elə.